sizlərə hörmət olmur. Nayələ bağlıqdır ki, hər insana qismət olmur. Dayısına hörmət etməyən kəslərə hörmət olmur. Bizdən qonaq gələndə dayım uşaq kimi sevinirəm. Zülmət olan yerdə mənim gözümdə zülmət olmur. Sağlığımda bir dayının qədrini sən yaşadan döynən ürəkdir dayı. Hörmətini saxla istə xətrini, çünki dar günündə köməkdir dayı. Sağlığında bir dayının qədrini sən yaşadan döynən ürəkdir dayı. Hörmətini saxla istə xətrini, çünki dar günündə köməkdir dayı. Bu nöqtə az sakit. Niyazi Musazadə Production təqdim edir. Dayı bacıoğlunun toyunda səs salardı aləmə. İstəyirdi ki, bacıoğlu toyda batmasın qəmə. Dayı bacıoğlunun toyunda səs salardı aləmə. İstəyirdi ki, bacıoğlu toyda batmasın qəmə. Bacıoğlu yürərək sələyi bunları oynayardı. Bəyabası, xanabası, heyvan gülü tərəkəmə.